Ayələrin davamında Qiyamət surəsində həmçinin Allah Taala'dan yəni o gün barədə şək şübhə içərisində olanlar, o gün barədə istehza edənlər, yəni o günün baş verməsindən, o həqiqətlərdən uzaq olan insanlar barəsində Allah Subhanahu taala buyurur ki: "Yes'əlu əyyənə yevmul qiyamə." O gün nə vaxt qopacaq deyə soruşurlar. Şübhəsiz ki, bu soruşma da inkar soruşması. Çünki onlar qəbul etmirdilər ki, Allah Resulü sallallahu əleyhi və səlləmlə və yaxud da ki, ondan əvvəlki rəsullarda da bu cür əhvallar olmuşdu. Buyurur ki, səndən qiyamət barəsində soruşurlar və Allah Taala o qiyamətin əlamətləri barədə Quran-ı Kərimdə buyurur ki: "Fəizə bəriqəl bəsar" göz bərələcəyi, və xasəfəl qamar ay tutulacağı, və cüməəş-şəmsu vəl-qamar günəşlə ayın qovuşacağı, yəqulul insanu yevmə idin əynəl məfar o gün insan da deyəcək ki, qaçacaq yer hardadır? Və ayə bu cür davam edir.